qalır ki, uşaqlar o vaxtı bir simdən taxtanın bu başına bir mıx, bu maşına bir mıx vururdular və belə taxta taxırdılar və onu çağırdılar, orada səs çıxırdı bir. Yani mən də bu şeydən düzəldib çağırıb oxuyurdum. Sonra bir gözəl bir ənənə kimi var ki, səhər-səhər 6-da radionu açanda atam gir, anam gir onu açırlar, xod verirlər. Biz o musiqinin eşdə-eşdə yorğandan dururduq ayağa belə. Səday musiqiyə qoşdur mənimlə. Evlənəndən sonra məcburən başladım işləməyə. Fəhlə işlədim, şofir işlədim, ora bura heç birinə ürəkcən oldu, nə də ki çörə pulu, elə pul qazanmaq olmadı. Əlim hər şeydən üzüləndən sonra, evlənəndən sonra mən Asiyyəcəyinliyə qəbul oldum, musiqi məktəbinə. Mən asta-asta qorxaraqdan asta-asta başlayıb, gördüm ki, bir irəliləyiş var və həvəs var. Belə-belə sonra bizim bir böyük sənətkarımız vardı, Hacı Məmmədov. O məni televiziyaya çıxartdı birinci dəfə. Sonra mən özüm belə qərara gəldim ki, mənim öz bir dəstəm olsun, tar kamanca. Mən də belə oldu ki, o tar kamancanı yaratdım. Elşən Mansurovla tanış oldum, onunla getdim, işlədim. Mən Malik Mansurovla işlədim, şimdi cavanlarla da işləyirik. Ondan sonra da Fərqana gəldi bizim sənətə. Gəl mənim sevgilim. Əvvəl muğam doğulmuşdu. Mən muğamı bir anam kimi, atam kimi, evdəki bir yaşayış tərzi kimi mən görürdüm. Elə mən Fatimə yaşda olardım, 4 yaş yarımda, 5 yaşımda atam mənə qəzəllər öyrətməyə başlamışdı. Yəni, qadınlar üçün oxumaq biraz çətindir. Nəyə görə? Ona görə ki, qadının məişət işləri çox olur. Oxumaq üçün boş bir zaman lazımdır ki, 1 saat, 2 saat heç olmasın. Yəni, boş bir vaxtdır ki, sən oturasan, öz ürəyini boşaldasan. Qadın zəif məxluq olduğu üçün onun elə bir ki, muğamda bir cəngəvərlik lazımdır. Muğamın elə yerləri var ki, orada həqiqətən də kişi çönəsən, olasan bir anlıq, özünü igid hesab edəsən, cəngəvər hesab edəsən. Məsələn, biri var, ölü bir, hərəkətsiz bir şey. Bunu əl vurmaq olmaz, bunu büküb qoymaq olur. Amma bu ruhi musiqi ölüyə gəlib baxmaq olmaz. Ona görə onu hərəkətə gətirmək lazımdır ki, o insanların qəlbinə necə girir. Onu hərəkətə gətirmək üçün onu nə eləmək lazımdır? Ayıltmaq lazımdır, ona nəfəs vermək lazımdır, ona hərəkət vermək lazımdır, ona ruh vermək lazımdır. Yaşlayım mən qurduqca ay rəhm eylədim mənə gözüm. Bu məsələ aparıcı qüvvədən asıldı, ifasıdan asıldı. Bu bir yükdür, bir şərədir. Gəl götürür, kim nə qədər aparır, qoyur yerə. Sonra o birisi neçə ildə sonra gəl, o götürür, aparır. Bilmirəm, Allah mənə niyə görə seçib bu sənəti. Əlbəttə, bu seçim qarşısında mən də məsuliyyət daşıyıram. Ancaq mənim atamın məktəbi çox çətin məktəbi. Yəni, mən bu məsuliyyəti boynuma götürürəm ki, ən azı atamın məktəbinin yaxşı adına layiq tələbələrindən olum və onun oxuduqlarını yaşadım. Dörmədim ey, həşəm oldum.
dünyaya Allah məhərgəl qoyub. İndi də kimin başında olacaq? Bizim borcumuz da onu öyrəzmək ki, bu ənənəni, bu şeyi aparsın. Elə bil ki, bir filtrdir, insanın bütün çirkabların, hirsin, nervisin, tamahın hamısını çıxardı bir anlığa və Allaha inamlı, pak bir an olur.